İnşaat sektoru gəlirli sahələrdən biri olsa da, bu istiqamətdə əsas prinsip təhlükəsizlik hesab edilir. Azərbaycan Respublikasının şəhər salma və tikinti məcəlləsinin illər ərzində təkmilləşdirilməsi nəticəsində tikintiyə icazə prosesi asanlaşdırılıb. Belə ki, bir pəncərə prinsipi ilə sadələşdirilən icazə mexanizmi üzrə müraciətlərə baxış müddəti də qısaldılıb. Azərbaycan Dünya Bankının 2019-cu ildə açıqladığı Doing Business indeksində bu sahə üzrə 161-ci yerdən 61-ci yerə dək yüksəlib. Bu isə tikinti sahəsində qanunvericilik bazasının təkmilləşdirilməsinin nəticəsidir. Bəs tikintiyə icazə hansı qaydalar əsasında verilir? Azərbaycan Respublikası ərazisində tikintilərə icazə verilməsi və tikintinin aparılması qaydaları və qanunvericiliyi 2013-cü ildə VMM-miş Azərbaycan Respublikasının şəhər salma və tikinti məcəlləsinə əsasən həyata keçirilir. Bakı şəhərində tikinti icazəsi verən orqan Azərbaycan Respublikasının Şəhər salma və Arxitektura Komitəsidir. Respublikanın digər rayonlarında, digər bölgələrində tikintiyə icazə verən orqan yerli icra hakimiyyətləridir. İnşaat başlamazdan öncə proses bir neçə mərhələdən keçir. Bunlardan biri layihələndirmə, digəri isə torpaq sahəsinə sahiblik amilləridir. Həmçinin tikilinin yerləşəcəyi ərazidə geoloji yoxlama işləri də aparılır. Suxurlardan alınan nümunələr laboratoriyada test edildikdən sonra ərazinin inşaat üçün yararlı olub-olmaması eləcə də hansı tikinti materiallarının istifadə edilməsi dəqiqləşdirilir. Hər hansı bir şəxs İlç növbədə torpaq sahəsinə mülk olmalıdır. İlç növbədə layihə hazırlayır həmin ərazidə və bu layihə ilə tikintiyə icazə verən orqana müraciət edir. Layihələndirilməsindən sonra isə onun konstruksiya dizayni verilir və ondan sonra ə, bu tikinti obyekti harada yerləşəcək, harada tikiləcəksə, o skurlardan nümunələri götürülür və bu nümunənin nəticəsi olaraq əgər ki, bizim suxurlarımız tikinti aparılacaq yerdəki suxurlar bizə orada sağlam bina tikməyimizə kifayət edərsə biz orada rahat tikinti apara bilərik. Fövqəl haddə hallar nazirliyi yalnız layihəyə rəy verir, layihənin dayanıqlığını və həyətdəki da tikinti normalarına uyğunluğunu yoxlayır. Daha sonra tikinti müfəttişliyinin nəzarəti altında təhlükəsizlik qaydalarına əməl olunması şərtiylə inşaat başlayır. Tikinti müfəttişliyi həmin tikinti aparan təşkilata nəzarət jurnalı təqdim edir və bundan sonra ərazi hasara alınır və ərazidə tikinti işləri başlayır. Bir neçə amil var ki, tikinti prosesinin keyfiyyətli və standartlara uyğun şəkildə aparılması üçün önəmli faktorlardan birisidir. Bunlardan birisi ilk ilk öncəsi əmək ə, mühafizəsinin düzgün şəkildə ə, icra olunmasıdır. Əmək mühafizəsi qaydaları nələrdir? İlk öncə başlayır fərdi mühafizə vasitələrindən istifadə yüklərinəm əməliyyatlarının düzgün icra olunması, fərdiqəliklərin daşınması və onların saxlanılması kimi misalları vermək olar. Tikinti müfəttişliyimiz tərəfindən Ərazi hasara alınandan, orada aparılan tikinti işləri başa çatana və tikintinin istismarına icazə verilənə qədər dövlət nəzarəti həyata keçirilir. İnşaat mühəndisləri tikinti materiallarının keyfiyyətini prioritet olaraq qəbul edirlər. Bəzən tikinti şirkəti bu materialları test edir. Bəzi hallarda isə istehsalçı test nəticələrini məhsulla birlikdə şirkətə göndərir. Tikinti şirkətlərinin rəhbərləri isə məsələyə fərqli yanaşırlar. Onların fikrincə, inşaat materiallarının keyfiyyətindən başqa doğru idarəçilik mexanizmi də vacib faktorlardandır. Nəzərə alsaq ki, tikinti prosesi mülki tikinti və sənaye tikinti olaraq iki fərqli hissəyə bölünür. Mülki tikinti zamanı əsas konstruktiv materiallardan birisi beton və armaturdur ki, biz tikinti prosesi başlamamışdan əvvəl bu materialları biz ilk öncə laboratoriya şəraitində test olunur. Məsələn, betonu biz sıxma testi, armaturu isə dartma testi edirik ki, bu testin cavabları, nəticələri müsbət çıxarsa və ...keyfiyat sertifikatları varsa artık biz bunu... ...tikinti prosesinde istifade edilebiliriz. En iyi, en güzel, en yakışıklı materyalları kullanabilmek... ...her zaman için en güzel olacağı anlamına gelmez. Bir inşaatta muhakkak her şeyden önce... ...bizlerin düzgün planlarımızı yapmamız lazım. Bunun için de mesela bir inşaatta saha şeflerimizi... ...şantiye şefimizi... ...hepsiyle düzenli görüşmeleri yaparak... ...haftalık belki bir, iki, belki üç toplantı yaparak... plan və proqramla davam edirik. Tikinti e, prosesi bitdikdən sonra isə istimara verilməmişdən əvvəldə biz bu avadanlıqları mühəndis qruqlarını e, sağlamlıq buraxılış işləri olur. Yəni bir növ e, test işləri deyək. Sadalanan amillərlə yanaşı, tikinti prosesində qayda pozuntusu hallarının cəzalandırılması mexanizmi də mövcuddur. İnşaatda layihədən kənar elementlər aşkar olunduğu təqdirdə, işlər yekunlaşmamış pozuntuların aradan qaldırılması tələb olunur. Pozuntunun aradan qaldırılması mümkünsüz olarsa, müvafiq qərarla tikinti dayandırılır. Qayda pozuntularını aradan qaldırmaq üçün layihə sahibi olan şirkətə 2 il vaxt verilir. Bəzən tikililərin sökülmə halları da baş verir. Bu proses ya qeyd etdiyimiz kimi 2 müddətində pozuntular üzrə düzəlişlər aparılmadığıda ya da inşatın zəbt olunmuş ərazidə aparılması halları aşkarlandıqda həyata keçirilir. Tikinti qaydalarının pozulması halları cərimə ilə cəzalandırılır. Qanunvericiliyə görə tikinti qaydalarının pozulması hallarında fiziki şəxslər 300-500 manat, vəzifəli şəxslər 1500-2000, hüquqi şəxslər isə 15000-25000 manat həcmində cərmələnir.